Hoş gördük herkese, hoş gördük dostlar. Bugün çok maraqlı bir videoyla karşınızdayım. Ve yanımda dostlar. Yusuf müəllim ve Hüseyin müəllim. Şala, necəsiniz? Yaxşı ağata. Bugün ne günüdür? Pizza günü. Pizza. Pizza yemeği olacak dostlar. Ama bu defa farklı olacak. En ucuz pizza ve en bahalı pizzaya hesap atacağız dostlar. Göre en bahalıyla en ucuzun arasında ne fark var dostlar? Elbette ki bu videoda biz göreceğiz. Evet. Yusuf müəllimin qolu gördüğünüz gibi açılıb ama biraz eğri fasondur dostlar. Açılmır dostlar, hele şey olur. Bravo, bir tane kıpkırmızı oldu be, bir tane aç. Bravo, bir tane bravo, bravo, içine. Bırak, reyir. Girseydi problem yoktu, bak. Kırmızıya bak orada, bak. Açılacağım da o yapışır. Olacağım, güzel edeyim dostlar. Bu videoya dostlar, sizden... Muhteşem... Bu videoya muhteşem like gözlüyor. Her biriniz. Ben deyim. Bəli, Yusuf desin. 10 bin like dostlar. 10K like. Dostlar 10 o kadar, bakın hansı videoya dostlar 15K demişdi bir tane videoya. 13K like geldi dostlar həmin videoya. Yəqin ki bu videoya da 10K like gelir. Həqiqətən də çok maraqlı bir video olacak. Her biriniz, bütün izleyicilerim, girdiniz videoya bir tane like basırsınız üstündən. Heç bir şeydir, yani, heç bir pul almır sizden. Ve buradan da qeyd etmək istəyirəm ki, PUBG Mobile UC'lerinizi, jetonlarınızı, Frefir almaslarınızı, BC'lerinizi tam güvenli şekilde bizden vura bilirsiniz. Artık 2 ildir sizlerleyik. Dostlar gördüğünüz gibi bir tanesi en ucuz 6 manatlık pizzadır dostlar. 6 manatlık. Bak 6 manatlık koyuruq bir yana ve en bahalısı da 20 manatlıqdır dostlar. Bu da büyük bir pizzadır. Mən soruşdum ki 6 manatlığın neye göre ucuzdur? Dediler vegetariyandır. Vegetariyanlar için. Aaa vegetariyan. Hocam et yiyebilmiyorum. Vegetariyansın da yani ki et yiyebilmiyorum. Et içinde yoxdur dostlar. Ama biz başlayalım dostlar balacadan. Gel balacaya baxaq. Görün balacanın dostlar dadı necədir bu arada. Gördüğünüz gibi balacada xudmalik dostlar. İçinde zeytun, meytun baxın. Zeytun, meytun belə balaca bir şeydir. Bir tane bak belə bir şey. Adama bir tane düşür. Hələ bir şey. Bu Yusuf'in. Yusuf. Dadın, dadından sonra diyersen ki. Ondan artık yukarı vermeye, ondan aşağı puan ver. Puan vereceğiz dostlar. Kıymetine göre de yani biri var 6 manat, 6 manata sen 3 tane alarsan. Bu 6 manatlık işte pis değil ha. Dostlar, bu 6 manatlık 11 manatlık. Duzu azdı. Çok azdı. Buradan duzu şeyden Allah meğer bir biber taraftan ama türenin adı gelmir. Türenin adı gelmirse demeli möhteşem de Yusuf. Türen ama çok biraz duzu az değil bir. Möhteşem ne bence? Biraz orada bagatılığı yoktu da bagatılık. Bu videoya 26 manat pulum çıxıb dostlar. Bu videoya like atmayan Orxan Games'in izleyicisi değil. İndi bakacağız dostlar obrisine de bakacağız. Obrisine keçeceğiz dostlar. Elbette biraz da yiyip biraz da dadına bakmak istedim. Gördüğünüz gibi içinde pomidor, biber, zeytun. Ancak şeydir de yani tərəvəzlərdir de yani belə deyək. Et tadı gəlir. Et yoxdur ama et tadı gəlir. Pendir de var içinde. Pendir. Biz ki mən pomidor yemirəm. Çörəkdə xəmir kimi gəlir. Hə düzdürsən. Qeyd etmək istəyirəm ki dostlar bu videonun içinde de Real Pass uduşu var. Bəli dostlar. Bəli. 325 UC dostlar kazana bilərsiniz. Keçen videoda bir dostumuz kazanmıştı. Elbette ki montajda hemen onu koyacağız bura. Hüseyin'in kanalında paylaşmıştık. Orta, büyük, küçük videosunda olan galibin indi burada adı çıkacak. Siz de bu videoya dostlar çoxlu koment bildirin. Gelen videoda artık galib olarak da açıqlanacaksınız. Bizden RP kazanacaksınız. Bir tane alçalar dostlar. Bunu neye göre edirik dostlar? Çoxlu dostlarımızın hakikaten imkanı olmur RP almağa. Koment bildirsinler. İnsanlar da komentleri beğensinler. Ve bizden en çok beğenilen koment RP kazansın. Birden ona kimi puan. Birden ona kimi. Onda. Onda. 8. Onda 7. Çünkü ne dedim pomidor var idi. Duzu. Duzu yok idi. Duzu da yok. Mən dostlar bir xal duzdan kəsirəm. Bir xal duzdan kəsirəm. Mən iki xal duzdan kəsirəm. Qiymətinə görə, qiymətinə görə biraz da xəmir. Xəmir də məncə yaxşıdır. Qiymətinə görə, yani 6 manata görə mən bu pizzaya 9 xal verirəm. Mən 8 veririm. Bəli, keçək dostlar növbəti. İçində ət var ata. Bax, ən bağatı pizza bax budur dostlar. Nədir? Dostlar, pizza, yekə bir pizza. İçində var. Oha, bunda hər şeydən var. Dostlar, baxacağıq dostlar, ət də var içində. Görək bu pizzanın özəlliyi nədir? 20 manata dəyər. Nəyə görə bu 20 manatadır dostlar? Görəsən dostlar, bu 20 manata dəyərmi? Məncə bunun içində bir dənə ət var. Pomidorları götürüb yığıb yığışdırıb oradan. Başlayaq dostlar, kəsin verin. Gəl, gəl.
Deyəcəm, deyəcəksiniz ki, belə. Deyilməz. Məncə yaxşı deyil. 6 manatlıq bundan dadlı idi. Allah, onu ət çiyə bilmədi. 6 manatlıq bundan dadlı idi, dostlar. Ət çiynəmir, ət çiynəmir, ata. 6 manat həqiqətən daha gözəl idi. Allah haqqı 6 manat. 6 manatlıq pizza məncə qiymətinə görə, yəni ki, 6 manata pizza yiyə bilirsiniz, dostlar. Və ən ucuz olmağına baxmayaq, həqiqətən də yəni pendiri olsun, şey olsun, dadlı idi. Yəni 20 manata görə biz daha yaxşı bir dad gözləyirdik də, düzdür? Yox, dostlar, biz 20 manata bundan 3 dənə ala bilərdik. Adama da bir dənə rahat yeyərik. Adama 4, adama bir dənə. 3 dənə alırsan, 2 manata bir dənə dönə alırsan yanında. Ayran. Ayran alırsan, ha. Dostlar, bir dənə dəmiyək, dostlar, bəlkə biz onu yaxşı yerindən götürməmişik. Düzdür, ola bilər də. Mən bu ağzı alırsam, asa. Əti, dostlar, bax budur, belənçi kotlet kimi əti var. Amma dostlar, bu deyə bilərəm ki, əti dişlənmir. Niyə? Bizim çeynənmir. Amma buna puanlandırmada... Puanla, axırda baxaraq dostlar puan verəcəyik. Belə pis deyil. 20 manatımız əyər, yox. Puanlandırmaya keçək uşaqlar, deməli. Birinciyə mən 9 xal vermişdim. Buna isə 8 xal verəcəm, çünki qiymət baxımından 1 xal kəsirəm. Yenə də duzdan, duza görə 1 xal kəsirəm və 8 xal verirəm. Mən deyim. Bir də əti duzsuz idi, bir də çiynənmirdi. 7 verirəm. 7 xal? 6. Niyə? Çünki, dostlar, əti, necə deyim, çiynənmir, çox bərk idi əti, ona görə. O bir şey yemək. Yox, ay, Yusif, bak, belə bir şeydir, sən ümumiyyətlə sən ət yiyə bilmirsən də. O, yox, o, vegetariyandı. Yusif vegetariyandı bu. Seni vegetariyan deyiləm, sən ət sad yiyə bilirəm. Amma, məsəl, oturub fikirləşəndə, dostlar, həqiqətən 6 manata... Dəyər. Qəşəkdir, həqiqətən. Bax, 3 dənə ola bilərdi ya bunun. Hə, amma bu da qəşəkdir. Buna dadı biraz, necə deyim sənə? Qəribədir. Özünə məxsusdur. Özünə məxsusdur. Və böyüdü həm ondan da böyüdü də. Yəni 3 dənə ondan alırsan, ha, düzdür, sen. O, onu balaca da, o ondan 2 dənə böyüdü. Ondan daha gözəldir. Yəni, belə məntiqlə oturanda bu 12 manat böyüklüyündədir bu dönər. Hə, bu 12 manat, bu 20 manat ola bilməz. Yox, elə demirəm. Olur da, ətizadda var axı, Yusif. Bir də ətə görə, bir də boyuta görə 20 manat olarsa, 15 manat olardı bu. Yusif, bundan sonra Yusif deyir ki, 15 manat eləyin onu. Yusif deyirsə, siz adam verir. Amma həqiqətən də şəhərin özündə 30 manata olan şeydir bu. Ən ucuz yerdən almışıq və həqiqətən də çox gözəldir. Əllərinə sağlıq. Möhtəşəm idi, hər birinizə təşəkkür edirəm. Və bu video məncə pizza yarışmasında. Məncə qalib 6 manatlıq pizza oldu. 6 manatlıq. Çünki həqiqətən də başqa müqayisələr də istəyirsinizsə, kommentlərdə bildirin nəyin müqayisələrini etmək və başqa nə videoları çəkək dostlar. Bax, bu üçlünü necə görmək istəyirsinizsə, kommentlərə bıraxıram sizi, kommentlərdə bildirin. Və Yusif müəllim, Hüseyin müəllim, sən də PUBG videoları çəkəcəksən kanal üçün. Bəli. Bəli, bu arada bu günləri PUBG videosu gələcək Hüseyinin kanalında, onu da gedib izləməyi unutmayın. Hər birinizə təşəkkür edirəm, kanallara abunə olun. Ailəmizə qoşulun, bizimlə bir yerdə olun, dostlar. Bəli, öpürəm bəli. Sizi, görüşərik. Sağ olun. I feel nauseous, believe me. Never had a lot of shit come easy. Had to work hard, struggle just to be me. Had to rise up just so they could see me. Did what I had to do just to feed me. And what was left over I put towards my dreaming. But the only thing in life that has meaning